alkoholizm və narkomaniya. Bəşəriyyətin üzü qara bəlası. Kiminin ailəsi, kiminin övladı, kiminsə canını əlindən alan bir bəla. Bu bəladan qurtuluş yolu varmı? Bəli, var. Müalicə edilir, içmirəm. Mənim qəlbimə dəyməsələr elə deyərəm, gülərəm. Bu şənbə, axşam saat 10-da Dünya Televiziyasında simalarla olun. Dərdinizə dərman olmağa çalışacaq. Verilişin baş sponsoru Eldaroğlu Avtokirayə.